O dəqiqə bildi ki, komandada dəyişiklik var. Nə yaxşı belə, bura çatan kimi tank. Bəhmən olsaydı, heç nə. Gedir daha, davamı belə eləyirsən, Bəhmən, bəsdir. Bəhmən gedir, gedir. Hər kəsin axşamı xeyirli olsun. Necəsiz, yaxşısız, həmişə yaxşı olun, üzünüz gülsün və həftəyə ilə güləriz başlayaq, Xəzər axşamı ilə başlayaq, onun bugünkü qonaqları ilə başlayaq və başlayaq demişkən, elə səhər ayıldım belə təqvimə baxanda, gördüm ki, hə, aprel yavaş-yavaş bizimlə sağollaşır. Həqiqətən də ay, gün, il elə gəlir keçir ki, insanın həyatından, ömründən keçir. Amma hər saniyəmizin, hər günümüzün də qədrini bilsə, nə yaxşı olar. Bəzən olur, bəzən olmur. Niyə deyirlər ki, bu insan dəyişmir? Hətta bugün səhər evdə bacım dedi. Deyir, bu insan qocalmır. Dedim, maşallah deyək. Əslində, deyirəm, həyatı sevir. Özünə yaxşı baxır. Söhbət Elşad Qarayevdən gedir. Həqiqətən də çox, belə deyək də, enerji dolu bir insandır. Səhnəyə yaraşır, efirə yaraşır, sənətə yaraşır. Bax, bu amil çox vacibdir sənət adamı üçün. Və illər keçsə, Elşad müəllim oxumasa belə, onun bir adı, soyadı kifayət edir ki, üzümüzdə təbəssüm yaratsın. Və beləliklə, Elşad Qarayev gəlir, gəlsin! Elşad müəllim, müsahibə alıram. Bugün Xəzər axşamının demək qonağı və ilk müsahibim Elşad Qarayevdir. Hamıya açıqlama verin ki, siz necə olur ki, bax bu cür cavan qalırsınız? Çünki evimizdə də bizə ilk sual belə oldu ki, necə yaxşı olur ki, özünə belə baxa bilir? Buyurun. Olar mən özüm. Buyurun. Əvvəla çox sağ olun ki, dəvət eləmişsiniz, Məfərət xanım. Mən sizi çox istəyirəm. Mən də sizi. Qocalmamağın. Həmişə belə. Həmişə cavan qalmağın. Bilirsiniz, nədə? Gərək insana birinci özü yaxşı baxsın. Həm də insana yaxşı baxsınlar. Xalida xanıma deyirsiniz. Həyat yoldaşınız sizə yaxşı baxır. Bəli. Bəs siz necə Xalida xanıma yaxşı baxa bilirsinizmi? Əlbəttə ki. Yəni, belə də baxa bilirsiniz, belə də baxa bilirsiniz. Bəli, hər cürə baxa bilirsiniz. Hər cürə baxa bilirsiniz. Elşad müəllim, xoş gəldiniz. Çox sağ olun, çox sağ olun. Canımsınız, siz bilirsiniz ki, necə sizi çox seyri. İndi nə oxuyacaqsınız? Mən... Səndən qəşəngi yoxdur, hə? Oradan nə versələr, onu oxuyacam, yuxardan. Yuxardan nə verəcəklər? Belə tutaqda gözləyək görək, nə gələcək yuxardan? Gəlsin, gəlsin. Yoxdur, yoxdur.
sağ ol, yoxdur, əlbəttə yoxdur. Yoxdur, çox sağ ol, mən getdim. Bizim verilişdən yoxdur, yoxdur, Xəzər axşamından heç də yoxdur. Gedim mən. Xoş gəlib. Elə bilim, oxuyub gedirlər. Yox, yox, yox. İndi yeni sponsorumuz gəlib, ay belə xoş gəlib, həmişə səfa gətirib. Əslində, səfa və şəfa deməkdir. Söhbət indi biləcəksiniz, bu yenilikdir, hansıdır? İçəri girəndə əlbəttə Rəvan Qarayevi də gördüm, bilirdik ki, Rəvan da bugün qonağımızdır, Nuşican edin. Nəyi demək istəyirəm? Dedim ki, ay Rəvan, nə gözəl görünürsən, bugün geyimin tam başqadır, fərqlidir. Yazıq uşaq ağzını açmağa imkan tapmamış. Elşad müəllim qalxdı ayağa, gör kimin oğludur. Aşı bilirəm də, Qarayev, Rəvan Elşad oğlu, gəlsin görək, gəlsin. Gəlsin, mənim oğlum gəlsin. Mənim oğlum gəlsin. Salamlayıram, bizə baxan bütün tamaşaçıları salamlayıram. Əleykə salam. Amma uzun ömür, can sağlığı arz eləyirəm. Sən yol gəlmirsən, deyir, Gəncədən gəlirəm, yüküm xurmadı. Gəncənin yolları vurma vurmadı. Bu uşaq, bilirsən, niyə yanında qalmır? Niyə qalmır? Ona görə ki, imkan vermirsən yaşamağa. Ona imkan da verirəm, pul da verirəm. Pul da? Yox, yox. Pula vermir. Mən heç... Mən heç Elşad müəllimi görə bilirəm ki, mən yazdım. Görməsən yaxşıdır. Görməsən yaxşıdır. Gəl, gəl, gəl. Mən indi bir mahnı oxuyacaqam. Mahnının adı Zəhradır. Bizim ailəmizdə bir Zəhra qızımız var. Dərslərini də çox gözəl oxuyur. Nə gözəl. İnşallah universitetə daxil olsun. İndi hal-hazırda baxır mənə. Zəhra. Zəhra. Neçə yaşı var? Zəhra... Artıq universitetə... Məktəbdədir də. Azı bir neçə ildən sonra universitetə daxil olur. İnşallah, bütün balalarımızın da təmiz bilir. Nə qəşəng. Ailə deyəndə lap evin içidir, yoxsa necə öz ailəmizdir, öz çevrəniz, olsun bütün Zəhra üçün gəlsin, Zəhra. Gözəl balalarımız üçün, Zəhra qızlarımız üçün, gəl. Zəhrama heyran olur, ince bir gülüşüyle derdime derman.
Cavan. Elşad müəllim, heç yerinizdə oturmadınız da, imkan vermədiniz. Mənim oğlum deyil mi? Mən bildim sizin. mən indi bilirəm ki, Yusiflə lazım da baxır. Bir balaca lazım balamız da var. O lazım da köşə gəldi var. Çox gözəl adı var. O həmişə mənə baxır, mənim mahlarımı əl çalır. Əl çalır və mən efirdən sonra görürəm ki, bizim verilişdə olan qonaqların ifasına balaca uşaqlar rəqs edir və analar paylaşır və mənim üçün çox xoşdur. Birazdan hələ o balaca bir evladla bağlı bir qızımızın videosu var. Mən onu göstərəcəm ki, necə oxuyur. Mənim üçün çox xoşdur. Xoş gəlmişsiniz. Əyləş. Mikrofonu vermin. Mikrofon verdim. Yoxumca qalır. Keçən dəfə bizi ingilis dilində oxutmuşsunuz Ahmet Ərtəm. Hə, nə olur. Bütün saytlar yer qalmır. Əşi, qoy olsun. Qoy olsun, onsa Amerikada. Biz reklamdan sonra Elşad müəllimdən bir məsələnin aydınlaşmasına bir deyək də, etiraf etməsini istəyəcək. Bəli. Nədir məsələ? Almaz xanım saraylı bizdə olanda səndən qəşəngi yoxdur. Yoxdur, yəni, yoxdur. Almaz xanımdan eşitmişdim mən o mahnını. Dedi ki, mən bir də o mahnını oxumayacam. Niyə? Çünki kim oxudu? Deyir, hamısı zay elədi. Razısız bu fikirlə? Reklam. Xalat belə Lady Charm-dandı geyimim. Çox rahatdır, qoy əvvəlcə onu deyim. Bir də axşamınız xeyirli olsun və əziz xanımlar, Lady Charm-da bilirsiniz ki, artıq yaz kolleksiyası, birazdan yay kolleksiyası o qədər rahatdır və rəngi də çox gözəldir. Sehirli xalat filmi yadıma düşdü, deyir. Amaravati, Amaravati, Chandrika, Kintamani, Kintamani, Ishvara. Ayrabada gedirik. Bəli, siz də əziz xanımlar, gedin Lady Charm-dan geyinin. Beləliklə, Lənkarandan gəlir qonağımız. Yaxşı eləyir. Cavad müəllim gəlir, tək gəlmir. Burada yaşayan nəvəsi ilə, yəni qızının evladı ilə. Əslində, Cavad Rəcabovla və Əli ilə biz İncə Səhər verilişində, Müsalə xanımın verilişində olmuşduq. Və çox belə deyək, maraqlı bir oğlan, cavan, gənc. İstiqaməti haradır, kim olacaq böyüyəndə, yəni özünə sual verir, bilmirəm, evdə baba, nənə, ata, ana onu istədiyi kimi istiqamətləndirə bilir ya yox. Bu dəqiqə biz Cavad müəllimdən hər bir şeyi ala biləcək. Cavad Rəcabov və Əli gəlir, Əli balamız, gəlsinlər, gəlsinlər. Cavad müəllim, xoş gəlmişsiniz. Əli, xoş gəlmişsiniz mənim balam. Necəsiniz? Yaxşı olun. Nə var, nə yox? Maşallah, maşallah. Ay, Mətanət xanım. Can Mətanət xanım. Sənin verilişi və tez-tez mən dəvət alıram. Niyə? Sizi sevirik ona görə. Çox sağ olun. Xalq sizi sevir ona görə. Bəli. Mən də xalqımızı sevirəm. Xəzər TV də ki, mənim ən sevdiyim kanallardan biridir. Bir dəqiqə deyən görmək, biraz qərib oldu. Məni tez-tez çağırırsınız deyəndə yormuruq ki sizi. Qətiyyən yox. Qətiyyən, əksinə. Əksinə. Ay, sağ ol. Əli, necəsən, yaxşısan mı? Çox sağ olun, siz necəsiniz? Neçənci sinifdəsən artıq? 10-cu sinifəm. Ooo, birazdan Əli ümumiyyətlə elə bir sinifdir ki, 10-11, bu dəqiqə indi müəllimlər yanında hazırlığa. Ümumiyyətlə, kim olacaq, hansı sənət sahibi olacaq bizim Əli? Babanın yolunu fərqli tərzdə gedəcəm inşallah. Ohoy, babanın yolu! Yenə də musiqi, fərqli tərzi, yəni nə? Müğənniliyi təbii ki də. Dəbə-dəbə-dəbə-dəbə oxumayacaqsan. Xeyr, babanın yolu daha çətindir. Babanın yolu daha çətindir? Bəli, bəli. Siz niyə bu uşağı belə çətin yola salırsınız ki? Heç çətinliyi yoxdur, maşallah. Onun qanında, canında var musiqi. Eləmi? Onda Əli əyləşsin, bir babadan musiqi alaq. Digər qonaqlarımız da var, gözəl xanımlar gələcək birazdan. Aha, nə oxuyacaqsınız bizim üçün? Deməli, mənim ən son mahnılarımdan biridir Yağı, yəni düşmən. Yağı, bəli, düşmən. Kimlərə? Vəfasız, xəyanətkar, vəhşi insanlara.
Bir dəfə oxumuşdunuz burada, bəli. Yağıyam, burada. Bizdə oxumuşdunuz? Orada oxumuşdum. Əşi, nə fərqi var? Burada yoxdur, axırı bizdə, Xəzərdə. Mahnının sözləri Xan Əhməd Nahid, musiqi aranjiman Cavid Cavadan. Cavid. Mən bir şey soruşum. Həyatda düşməniniz varmı? Bilsən ki, mənim düşmənimdir. Olur da, həyatda da hər şey olur. Başıma çox oyunlar gəlib. Amma şükür ki, o ulu tanrı həmişə məni qoruyub. O başa gələn oyun deyil, artıq. O başqa şeylərdir. Qəyamət yarı vəfasız insanlara yağıyam mən, yağıyam mən, yağıyam mən. Mən qəyamət yarı vəfasız insanlara yağıyam mən. Ey insanlar, haray saldım sizə, heç vaxt vəfasızlardan aşina olmaz. Bu səbəbdən yağıyam mən, yağıyam bilməz. Hörmət, doğru sevgi, həqiqi, dostu, doğru ürfət istərəm. Hər riyadan təmizlənmiş bir doğru düzgün söhbət istərəm. Mərd olan insanlara sağlık, hər anda mərdlərə müddət istərəm. Yağıyam mən, yağıyam mən. Qəyamət yar vəfasız insanlara yağıyam mən, yağıyam mən, yağıyam mən. Mən qəyamət yar vəfasız insanlara yağıyam mən. Mən bu ömrüm keşməkeşli yollarında görmələr gördüm. Mən bu dünyada dostlarımdan fitnələr gördüm. Mən dostluğu sadiq istərəm. Bu vəfasız insanlara nəğməli fəryadım ilə ibrət istərəm. Unutmayın ki, dünya bir ucuz ömürlü dünyadır. Yaxşılıq qalandır, ancaq gedimli dünyadır. Qəyamət yar vəfasız insanlara yağıyam mən, yağıyam mən, yağıyam mən. Mən qəyamət yar vəfasız insanlara yağıyam mən. Keşməkeşli yollarımda görmələr gördüm. Mən bu dünyada aldandım, dostlarımla fitnələr gördüm. Mən dostluğu sadiq istərəm. Bu vəfasız insanlara nəğməli fəryadım ilə ibrət istərəm. Mərd olan insanlara sağlıq, namətlərə nübrət istərəm. Yağıyam mən, yağıyam mən. Mən qəyamət yar vəfasız insanlara yağıyam mən, yağıyam mən, yağıyam mən. Mən qəyamət yar vəfasız insanlara yağıyam mən. Cavad müəllim, gəl nə iləşin. Qeyri-adi idi. Deməli,
Siz oxuyursunuz. Keçən dəfə mən oxumuşdum Nankor insan. Nankor insan. Bu da onun davamı idi. Silsilədir. Bəli, bəli. İkinci seriyadır. İkinci seriyası. Üçüncüsü hələ gəlir. Deməli, Elçin, xahiş edirəm kameram. Cavad müəllim oxuyur. Və bir anlıq monitora baxdım və Rəvanı gördüm və belə baxır. O belə. Niyə? Yəni, şeylə baxıram da, yəni sevinç. Hə. Yəni, qeyri-adi bir ifadə. Qeyri bir ifadə, ilk dəfə maraqlı gəldi. Yəni, diqqətlə mi qulaq astın? Diqqətlə qulaq astın. Cavid də ki, maşallah. Cavid heç, Cavid gözəl idi. Öz üçün mükəmmə görür. Nə yadında qaldı bu mahnıda, sözlərdə? Deyir, mən pis insanların yaqiyəm, yəni ki, düşməniyəm. Düz başa düşdüm. Hər pisliyin düşməni, ümumi deyirəm sizə. Hə, ümumi. Dostlarımdan deyir, çox pisliklər görmüşəm. Aha, xəyanətkar. Bu dünyada nələr görmüşəm, ona görə də pis insanlara yağıyam mən. Yəni, düşmənəm. Çox diqqətlə də qulaq asırsınız, ona görə soruşdum ki, görüm diqqətlə nəyə... Mən qoy bir şey deyim ki, mənim deyirə fikrim Rəvan balamdaydı, mən ona cavab edəm deyirəm. Elşad Qara bunu qəşən bilir. Rəvan elə bir musiqiçinin, müğənninin oğludur ki, yəni canında, qanında musiqi var. Yaxşını pisi seçir. Mən ona təşəkkürümü bildirirəm ki, doğru, dəqiq, düzgün qiymət verməyində görə mən balam, öpürəm sənə. Və gəlib çatdıq o məsələyə, birazdan indi biz Əli balamızla da danışacaq. Reklamda axı biz dedik ki, mahnı və belə dayandıq, susbuz. Hə, niyə Almaz xanım, çox sevirəm mən Almaz xanımı, buradan salamlayıram. Dedi, mən bir də oxumayacam, çünki hamı körradı mənim mahnımı. Bax, belə bir şey dedi. Çünki bir neçə bizim sənət dostumuz oxuyub bu mahnını. Siz oxumusunuz ki... Almazın öz fikridir də o. Almazı mən çox istəyirəm, oxumağını da bəyəndirəm. Yəqin, məni deməyib o. Başqa kim oxuyub ki? Başqa çox adam oxuyub. Çox adam oxuyub. Məsəl üçün, Yaşar Yusuf oxuyub, çox qəşəngi oxuyub. Çox gözəl oxuyub. Siz deyək, amma deyək ki, hamısı mənim mahnımı çox oxuyub. Bir sizdə işitmişəm, bir də Yaşarda işitmişəm. Çox da bəyənmişəm. Yaşar öz tərzinə görə oxuyub, siz özü? Çox adamlar oxuyub. Məsələ, kim oxuyub? Mən onları tanımıram. Tanımırsınız. Üzdə olanlar biz üç. Yəqin, bizi deməyib. Yəqin, sizi deməyib. Bunu da siz niyə görürdü? Biz oxumayacaq, mən kənarda. Rəvanın bir xalasının nəvəsi var, balaca Asimədi, bir yaşı var. O mahnıdan xoşu gəlir. Bu mahnıdan xoşu gəlir. Ayda oturub orada, özə qutarandan sonra belli. Nenə, nenə oxu, nenə oxu. Elə bilir ki, orada mən sağlı oxuyuram ona görə. Baxın indi, ilk ifaçısı bizim Almaz xanımdır. Bəli. Ona dediniz, sən gedib dediniz mi? Ay Almaz, mahnını oxumaq. Almaz belə öz yaşıdır, deyəm ona. Olmazaq Almaz. Almaz, güvən mənim mahnılarımı götürüb oxusa, mən nə deyəcəm Almaz? Başqası oxusa, əlbəttə qoymaq. Deyir, Rusun bir məsələ var, indi onu tərcümə deyir, slujba, slujba, drujba, drujba. Deyir, indi iş işdir. Qədə panimayətsə, etəv, şizini, opıt, batamışsa, etəv, lazım deyil, lazım deyildi. Yəni, icazə almadınız. Yox, icazədir, Almaz mənim ürəyimdir. Almaz, bilirəm ki, mənə, nə deyərlər, bu oxumağıma görə deməz ki, oxuma. Ona görə də mən, Amma öz aramızda yaxşı oxumuşam. Sizdən də biraz yaxşı oxumuşam. Almaz mənə ürəyimdir, valla. Deyir, sizdən də biraz yaxşı oxumuşam. Beləliklə, deyir, sizdən də biraz yaxşı oxumuşam. Bax, bura gələn xanımlar da çox istedadlı xanımlardır. İllərdir biz Fatma xanımı filmlərimizdə, səhnələrimizdə görmüşük. Və ardından onun evladları da, bir qızı da xatırlayırsınızsa gəlmişdi, Türkiyədə yaşayır. Öpürəm, onunla buradan salamlayıram. Amma Nigar, Nigar da hər tərəflidir. Doğrudan bir aktrisa kimi, bir müğənni kimi. Yəni, sözünü demiş bir insandır. Və Xəzər axşamını sevir, deyir, Bibi Yusifi sevir, Yusif də Bibini sevir və hamı bizi sevir Xəzər axşamını. Xalq artistimiz, gözəl aktrisamız Fatma xanım gəlir. Fatma xanım və onun gözəl qızı Nigar Tofiq. Gəlsin bizim qonaqlarımız. Xanım, Nigar, xoş gəlmişsiniz, əzizlərim. Çox sağ olun, təşəkkür edirik, Mətanət xanım, bütün bizə baxan, bizi izləyən tamaşaçılarımızı efir vasitəsilə salamlayıram. Sizin rəhbərliyinizə böyük təşəkkürlərimizi bildiririk.
sizə. Çox sağ olun. Sizin kollektivinizə, sizin bütün heyətinizə biz doğrudan minnətdarıq və hərdən bizi yada salırsınız. Bura çağırırsınız. Diqqətinizə görə təşəkkür edirik. Çox sağ olun. Xanım. Siz sağ olun ki, sizin kimi belə bir aktrisamız var. Var, var və birazdan danışacağıq. Aktrisa harada olmalıdır? Səhnədə repertuar olmalıdır. Teatrda çalışırsa, mütləq şəkildə afişalarda adı olmalıdır. Düz dedim ya, yox. Yox, elə var. Var, maşallah, elhamdülillah. Hələ ki teatrdayıq, hələ ki teatrda çalışırıq. Yeri gəlmişkən teatrımızın kollektivini də, rəhbərliyini də buradan salamlayırıq. Və hələ ki repertuarda da lazımı qaydada varıq. Şükür. Bunlara da şükür. Şükür. Nigar, xoş gəlmişsən. Buyur, çox sağ olun. Mən sizə təşəkkürüm bildirim, Mətanət xanım. Çox sağ olun, var olun, çağırmışsınız, dəvət eləmişsiniz. Xəzər ailəsi, Xəzər rəhbərliyi başda olmaqla hər birinizə təşəkkür edirəm və ən baxımlı verilişə hər zaman, onsuz da hər zaman baxımlıdır. Yenə də tamaşaçıların sevgisini arzulayıram. Həmişə var olasınız, sağ olun dəvətiniz üçün. Aha, bu talisman deyil ki, belə adətən olur rənglər və bu cür saçaqlar. Yoxsa sadəcə elə belə rənglər, bəzən gör, düşərlidir, suyursan elə şeylər. Əlbəttə. Oo, maraqlıdır. Fatma xanım, siz əyləşin. Görək qızımız boxçadan, taxçadan nə çıxardacaq? Nə oxuyacaqsan mənim üçün? Tam yeni bir mahnı ifa eləyəcək, türk mahnısı. Tam ististi, ististi. İlk dəfə sizin proqramdadır. İlk dəfə, eksklüziv olaraq bizim Nigar Xəzər axşamında. Turetki qızımız gəlsin. Olursa o kız olsun, le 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 canım.
pardası, asmarsan güzelsin. Olursa o kız olsun, le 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 canım. Asmerler bol pardası, asmarsan güzelsin. Olursa o kız olsun, le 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 canım. Asmerler bol pardası, asmarsan güzelsin. Gelme bir küsümsüye, gelme bir küsümsüye. Bir öpücük vermedin, vallahi oynandım siye. Bir öpücük vermedin, billahi oynandım siye. Dilo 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 yaylalar. Komşu kızını zapt eyler. Yaylalar yaylalar. Yaylalar yaylalar. Bizim oğlan aşıktı. Dilo dilo yaylalar. Bizim oğlan aşıktı. Dilo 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 yaylalar. Size yekunlaşanda başladı reks etmeye. Ay Nigar, hoş gelmişsin. Çok, çok hoş oldu. Eyleş azizim. Çok sağ olun. Ne güzel repertuar. Nigarım, ay Nigarım. Vardı gili güzarım. Çok sağ olun. Sen gedeli azizim. Kalmayıp ah uzarım. Necə, necə, nəsə deyirdin? Yaxşı oxunub. Çok, çok sağ olun. Çok. Yani Türkçe mahnıları her müğənni o kadar da yaxşı belə deyə çatdıra bilmir. Bəli. Çok qəşəngiydi. Gələ aydın səlist. Yani çatdırasan. Ha ha, aha. Müslümlər şey, hemen özür istəyirəm. Gəlin, gəlin yanıma. Gəlin. Bizim... gəlin. Aha. Biz bütün xalqların mahnılarını oxuyuruq. Özə səlist oxuyurdu. Nigar maşallah gör deyəcək o da. Amma bizim amma bizim mahnılarımızı hər millət oxuya bilmir. Çünki bizim mahnılarımız çox zəngindir, çətindir. Hər adam muğamat oxuya bilər. Ona görə Ali, bizim giyimlerimizin rengi de bir oxşuyor. Sen fikir verirsen, ora bak, monitora bak, görsen necə qəşəng. Ali ilə söhbət edirik, artık veriliş başlayıb, bir daha akşamınız xeyir olsun. Ve Ali 10-cu sinifdə oxuyur. Dərslərini necə oxuyursan, əsas yaxşıdır. Bəli. Musiqiyə gedirsən mi? Deyirsən, musiqiçi olmaq istəyirəm. Musiqi təhsili alıram, bəli. Nə, hansı, belə deyək də, fortepianoda, yoxsa necə? Gitara. Gitara. Bəli. Bu yəqin ki belə gitara deyil də, hə? Yoxsa necə? Bəli, bəli. Klassik gitara. Klassik gitara. Bəli, bəli. Burada ifa edə bilməzsən nə isə, yoxsa necə? Çətin olar yok, sənə. Yox, yoxdur burada. O klassik o gitara yox. Yox deyirəm bunu elektron gitara. Elektron gitaranı ifa etmək sənə çətin olur. Bəli, bəli. Çətin olur. Eybi yox. Biz heç nə o insanları burada belə deyək də tətbiq etmirik ki, get nə isə elə. Amma səsin də var. Bəli. Dedin, babanın tərzi kimi deyil, tam başqa bir tərzdə oxuyuram. Nə oxuyursan? Mən pop musiqisini sevirəm. Oo. Pop bir də rap. Rap? Bəli. Yavaş-yavaş pop, rap, sonra da roka keçərsən. İnşallah. Niyə də olmasın, bas gitara ola bilər klassikdən bas. Düşünürəm, bəli. Düşünürsən mi? Bəli. Bax, rock konsertlər versən, rock artıq. Mən gələcəm o konsert, çünki roku sevirəm. İnşallah. Aha. Bəs gəl belə danışaq. Babası, pop, rap... Toya istiqamət deyil artıq bu. Və çörəyimiz də oradan çıxır da nəzərə alsaq. Baba burada nə deyir? Aldı sazı gitaranı görək baba nə dedi? Baba deyir ki, onu deyiləsin, biraz da bazara işləsin. Aha, mümkündür mü onu deyilək, bazara da işləyək? Olar, mümkündür. Hələ oxu görək. Bax, məsəl üçün, Nigar, bizim Nigar qonağımız, biraz klassik musiqilər oxuya-oxuya, gördü ki, yox, toyda o bazara girmək mümkün deyil. Düzdür mü, Nigar? Çox çətindir. Ona görə istiqaməti dəyişdi, gözəl dalınır türk mahnıları. Mən toyda rəqs etmək istəyirəm. Klassikaya niyə qulaq asım ki, klassik konsertlər var, gedib dinləyə bilərəm. Evdə Düzdür. Də dinləyə bilərəm. Amma toy elədi ki, dincəlmə və rəqs etmək istəyirsən. Düzdür. İndi oxu görək, bizim burada sənətkarlarımız əyləşib. Həm bu tərəfə işləyirlər, həm o tərəfə. O tərəfə. Buyur, əzizim. Buyur.
o derdim imiş. Bilemem yarınımı, bir var bir yok imiş. Yarama merhem yok, sorma halim o. Bir gece bir gündüz gibi, sanki farkın yok. Kimse anlamıyor, anlatsam duymuyor beni. Değil mi bu bana yazık, gördüğüm kuyunun dibi. Bazen bir gördüğüm gibi, alemde tekmişim gibi. Değil mi bu bana yazık, gökyüzüm kuyunun dibi. Eyvah, kederimi taşır omuzlarım. Bıkmaz, usanmaz asla. Şikayetim yok, kaderim bahtım. Bu dert bana derman. Eyvah, kederimi taşır omuzlarım. Bıkmaz, usanmaz asla. Şikayetim yok, kaderim bahtım. Bu dert bana derman. Ne desen de boştur bazen, yarıda kalınca hikayen. Kalbim tutmaz bir mesken, İç elinde yoksa yar. Elim kolum bağlı bir çare, dilim tutuk olduğuma bari. Nasıl olmayayım divane, yol gidecekse kemale. Ay ay, nasıl anlatsam bilmem. Ay ay, nasıl söylesem derdim. Ay ay, buz tutmuş parmaklarım. Ay ay, dağılmış parçalarım. Her şey boş, her şey rüya. Para, pul, şöhret, mal, mülk, dünya. Pahalı kıyafet ve araba, mutluluk vereceklermiş güya. Kafam yüksek değil yerinde, adımlarım tanrımın izinde. Derdimi taşırım kalbimde, bilirim dermanı da bende. Eyvah, kederimi taşır omuzlarım. Bıkmaz, usanmaz asla. Şikayetim yok, kaderim bahtım. Bu dert bana derman. Eyvah, kederimi taşır omuzlarım. Bıkmaz, usanmaz asla. Şikayetim yok, kaderim bahtım. Bu dert bana derman. Bu dert bana derman. Süper. Açıklama vereyim. Buyurun buyurun. Demeli, çok kaşengiydi. Yani dansacık senden. Kız nevem. Aha, buyur Nigar. Dört nevem var kızda. Allah saklasın. Böyük nevem Zehra'dı, Zehra Hanım. Lenkaran'da 700 bal yığdı. Daxil oldu akademiye. Maşallah. Böyük bacısı. Akademiyanı kırmızı diplomla kurtardı. Türkiye dəvət elədi onu. Galatasaray. Əlinin atası prokurordu, hə? Bəli, vəkildi. Bu da hər şey bilirəm. Vəkildi. Aha. Ona görə, yəni, əli yeni-yeni başladı. Vəkildi ya prokurorluqda, yəni də hüquq mühafizə orqanında. Vəkildi. Deməli, əli gizlində başladı yavaş-yavaş oxumağa. Atası razı döyürdü. Elçin müəllim, yəni... İstəyirdi ki, onun kimi hüquq mühafizə orqanlarında çalışsın. Bacını Hamı bir-birini oxuya bilməz ya, uşaq istedaddır. Gəldi mənə, yaxınlaşdı, baba-babası, mən oxumaq istəyirəm, dedi, mən neyinimsə, dedi, papadan... Atadan icazə almaq lazımdır. İcazə almaq lazımdır, səndən başqa heç yas onu deyə bilməz. Bir dəfə bir əhvalının yaxşı vaxtında, belə bu son dövrərdə oturduq, dedim, elçin, mən bilirəm, sən bundan kiçik bacı da, böyük bacı. Üç evladsın. Dörd, dörd, dörd. Bir bacısı böyüdü. Qızınızın dörd uşağı var. Bəli, dörd. İki qızdı, üç qızdı, bir oğlan. Aləmi qatdı, baba aləmi qatdı. Deməli, mən bunun hərisini aldım elçindən. Bu yaxınlarda. Bu yaxınlarda da ki, bir-iki mahnı hazırlayıb. Çox xoşuma gəldi. İndi... Yox, gəlimdi beləyib. Aranjimanlar da elətirsin. Baxın indi, bir dəqiqə çox xayiş edirəm. O uşağı öz istiqamətinizdə xayiş edirəm, dəyişməyin. Dəymə. Çünki tərzi çox gözəldir, hər rəvan. Hamı eyni şey oxuya bilməz. Mən çox bəyəndim və... Eşə, toya gedə bilər bunda. Toya ehtiyac yoxdur. Bu ifada toya ehtiyac yoxdur. O konsertlərlə də çox qəşəng pul qazana bilər. Onu Azərbaycanda deməyə bilər. Necə? Azərbaycanda deməyə bilər onu. Mən sizə deyirəm, bir tamaşaçı kimi,
Yəni həqiqətən bu tərzi davam etdirsən, sən Türkiyədən də dəvət alacaqsın, sən başqa yerdən də. Çünki müasir dövrümüzdə bu çox tələbatlı bir janrdır. Həm rap dedin, həm pop oxudun və bir az da xoreografiyaya gedib rəqsivi mükəmməlləşdirsən, plastikavı. Çünki haradasa hərəkət edəndə bir balaca sıxılırsan. Bu səndən asılı deyil. Yeni-yenisi içindən gəlir. Amma çox gözəl də, qəşəng də breakdance da oynaya bilərsən. Hər şeyi də bacararsan. Çünki sənin canında var. Bir şey var ki, üzr istəyirəm. Buyur Nəzim. Cavad dedi, o əsas fikirləşir ki, bazara işləsin. Amma Michael Jackson bəyək toya gedirdi. Başa çıxır. İnanırsan onu mən də fikirləşirdim. Michael Jackson. Yox, bütün yer kürəsi Michael Jackson'a balet edildi. Ay, səni Michael Jackson'dan müqayisə etdi bizim Eşad Qarayı. Olacaq. Bax, yadınıza saxlayın uşaqlar. Bu böyük bir sensasiya oldu. Mən doğrudan da. Həqiqətən bəyəndim. Mən bəyəndim. Həm rəfdi, həm də ki. Rəfi gözəl dedin. Hətta bir balaca da onu sürətləndirsən, o rəfdə var, tüklərdə var, belə əla bir şeydir. Yavaş-yavaş, 38 oxuyum, 77 eləyər gəlmək. Mən elə, buyurun Fatma xanım, nə sevdim? Heç nələ derim, yavaş-yavaş sevdim səni. Yəni, yavaş-yavaş. Yavaş-yavaş. Ay, canımsın. Başqa tərdən, amma idədən keçir yol burada. Gəlib çatdıq Fatma xanıma, Nigara, biraz... Ay, mən sizin haqqınızda bir gözəl söz deyim də. Mənim haqqımda? Azərbaycanın Safilareni. Sən mənim canım. İnanın, inanın, bax, bu saat, bax, yəni bu indiki dövrdə, indiki zamanda siz səviyyədə... Mən ürəyimdir. Siz, yəni, səpkidə mən dərdim ki... Məni dedi, məni. Mən kiməm. Əşi, bir dəyəm daha. Sizə hər gün deyilə, mən həmçə tərzə bilərəm. Safilarənin yanında kimsə olmalı. Safilarənin yanında Marcella Mastroianni idi, o da ölüb. Safilari yaşayır axı. Yadarsın, ay, qorbağa sən yaşayarsın. Mətanət xanım, həqiqətən səhnəmizin yaraşığısan, efirlərimizin yaraşığısan. İnanın, o qədər rollarınızı mükəmməl, o qədər belə yüksək səviyyədə ifa eləyirsiniz ki, mən həmişə deyirəm və hər yerdə deyirəm, deyəcəm də. Canımsız, sağ olun. Vaxtında gərəksiz Azdıramanın səhnəsində olaydınız. Vaxtında onda da bəs... Burada deyildim, həzir axşam burada deyildim. Burada bu gözəl aparcılığı kim eləyəcəkdi? Kim eləyərdim? Bəli. Mənim üçün elə burada gözəldi. Hər yer gözəldir. Hər şey gözəldir həyatda. Sadəcə onun qədrini bilən və sənin yanında sənin qədrini bilənlər olmalıdır. Kimdir yanında, bax. İrşad müəllim, Qarayev. Kimdir bu, kimdir bu? Nə gözəl oğlandı bu, əcəb gözəl yardı bu. Bunu dedim, mən bunu istirdim, indi dedim. Qəşəngdir, qəşəngdir, ay, ürəyimsiz. Baxın, gözəl şeiriyyatınız var, gözəl qəlbiniz var və çox gözəl səsiniz var. Çox xahiş edirəm, narahat olmayın. Bir dəfə elə bizdə muğam oxudu bizim Fatma xanım. O qədər gözəl, belə sensasiya yaratdı ki. Aha, sevirəm də, o deyir, imtina yoxdur. Bir dənə nə? Bir dənə nə? Aha, nə gəlir oradan? Nə gəlsin? Hansı notu? Hansı notu Fatma xanım? Mahur eləyin. Oradan, reydən. Ey xayayan, könlüm evi qıl həzər afxanından. Ey xayayan, könlüm evi qıl həzər afxanından. Evin abad olayar, əl çəyək, diliyək, divayanından. Məni məcnun ilə ya fərhaya də bərabər tutma. Mən onlardan da yayam, hünərləyə keçərəm canımdan. Aman ey, ey, bircə gəl, gör, nə cəfalar çəkirəm zülfündən. Bircə gəl, gör, nə cəfayanlar çəkirəm zülfündən. Xəbərin, xəbərin, xəbərin varmı sənin, ha, ha, yalın.
perişanımdan tən edir el mənə Tən edir el mənə Yarın nə vəfasız çıxdı Ey vəfasız Demirəm mən bunu öz yanımdan aman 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 Bədəd aman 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 Ya Geceler, geceler, geceler aya bakıp yar seni yad eylemişim Lev, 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 lev Durmuşam, durmuşam, oturmuşam Özüne hayal eylemişim Lev, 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 lev Lev şirin, lev, lev, lev şeker, lev, lev Ay, lev şirin, lev, lev, ay, ay Süzme gel kaş gözünü sen bana nazi yeme Yar ay canım Süzme gel kaş gözümü Sen bana naz eyleme Ay canım ay patma Ay canım ay canım Ehli eşke bu kadar naz eyleme Yakşı değil Lev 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 şirin lev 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 şeker lev lev Ay lev şirin lev lev Ay lev şeker lev lev da deyim ki nə yaxşı ki deyirlər Xəzər axşamı var. Baxın. Yazıblar. Baxın, baxın. Rusiyanın Novosibirsk şəhərindən Bayram müəllim, Elşən, Şəhriyar, Asif, Oktay, maşallah hamı yığışıb bizə baxır. Lənkəran rayon Liman şəhər sakinləri adından Xəzər televiziyasının rəhbərliyinə başda olmaqla, əlbəttə bütün Xəzər axşamı kollektivinə, Mətanət xanıma biz qucaq dolusu salamlar göndəririk. Daima verilişinizi izləyirik. Yaxşı ki, siz varsınız. Və bugün də Bayram müəllimin qızı İncinin 4 yaşı tamam olur. Nə gözəl. İnci, nə gözəl adı var. 4 yaşlı İnci və Novosibirsk şəhəri. Biraz əvvəl də hətta bizim öpürəm İncini, balamı təbrik edirəm və Nigar, baxın, oxuyanda, baxın, bax, sonra deyərsiniz ki, özündən uydurur, özündən quraşdırır. Bizdə qurama heç nə yoxdur. İsraildən, baxın, atıblar mənə. Baxın, çox xəşə, baxın, İsraildən. Evdən şəkil atıblar bizə. Solmaz xanım göndərib İsraildə yaşayan videodur. Yenə evdə çəkilib. Nigarı, Xəzər axşamı bütün dünyada. Nə bizə xoş. Çox xoşdur. Can. Bu çox gözəldir. Çox sağ olun. Həqiqətən yenə də sizə təşəkkür edirəm. Bu dərəcədə yəni bizi sevdiyiniz üçün, çağırdığınız üçün dəvət ilə xalqıma təşəkkür edirəm. Bizi sevər insanlara təşəkkür edirəm. Dünyada yaşayan azərbaycanlılarımıza təşəkkür edirəm. Təki sülh olsun dünyamızda və geri gəlmişkən. Bir çox muğam ifaçısından hamısına şamil etmirəm. Bəzən olur ki, deyir, mən muğamı bitirmişəm. Amma bitirib də efirdə onu təqdim etməyəndə pis olur. Halal olsun, canlı canlı. Bravo sizə, bravo, bravo. Mən üzrlü bilin, çünki... Lotereya, indi çıxırıq, qaçırıq. Lotereya, birazdan danışacaq, heç narahat olmayın. Lotereya, baxaq, lotereya, danışacaq. Azər Lotereya. Elə təzəcə başlamışdım ki. Axşamınız xeyirli olsun. Azər Lotereyaya baxdınız, yaxşı elədiniz. Və qayıtdıq. Yenə qonaqlarım burada.
həm oxuyuruq, həm danışırıq, həm söhbətləşirik. Oxumaqdan danışmışkən, indi bizim Cavad Rəcəbov bir mahnı təqdim edəcək. Çox maraqlı bir yanaşması var. Deyir, hamı oxuyub, sən demə, hamı onun zilini qaldırmayıb. Mən biraz belə müəmmalı oldu. Bu nə mahnıdır elə? Mətənan xanım, bizim çox gözəl müğənnilərimiz bu mahnıya müraciət ediblər, amma əfsuslar olsun ki, mahnının zil hissəsin, mahnı üç hissə olur da, bəmizi orta zil. Elşad müəllim Qaz-52-dən danışır. Elşad müəllim, hə, bəm orta zil. Cavad müəllim onu 1976-cı ildə ilk dəfə. Hansı mahnı daxil? İndi deyəcəyik. Ey Sarıvan. Ey Sarıvan. Yəni, dəvənin başında gedən Sarıvan. Deməli, o mahnını mən, onun ilk ifadçısı Gita olub. Gita. Sonra onu Peyman Təbrizi oxuyub, sonra da ki, bizim müğənnilər vaxtaşırı onu ifa ediblər. Amma mən onu ilk dəfə, Eşəm Məlim düzgün dedi, mən onu 76-cı ildə ifa eləmişəm. Amma gördüm ki, son dövrlərə qədər o mahnının, deməli, üçüncü hissəsi, yəni zil hissəsini oxumuyublar. Niyə oxumuyublar? Zilə qaçıxa bilməyiblər, yoxsa necə? Onu mən deyə bilirəm. Yox, gözəl müğənnilərimiz onu ifa eləyiblər. İndi bilmirəm onu, nəyə görə onu ifa elə bilmirlər. Mən onun orijinalın, yəni mahnının zövqin dəyişmədən necə var belə, Cavid onu yenə arama... Aranjımanda təqdim etdi sizə. Aranjımanda nədir? Mən də oxudum. İndi onun üçüncü hissəsini də mən ifa eləyəcəyim. Amma heç kəs bu vaxta qədər onu oxumayıb. Yəni, üçdən başlamayacaq, sizə 1, 2, 3-ə çıxacaq. 1, 2, 3, bəli. Hə, yaxşı, qulaq asam. Akalar üçdən deyim. Don't.
səni gözləyirəm burada işarələrlə. Biz ümumiyyətlə Elşad müəllimlə bir-birimizi işarələrlə başa düşürük. Dedim bu 3-dür, dedi yox, bu hələ 2-dir. Sonra dedim 3-dür, dedi 2.5-dır. 3-də anladım. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Var olasınız, var olasınız. Və elə bilməyin ki, bizi dinləməyən, baxmayan, bütün belə deyək də insanlar bizi eşidir, dinləyir və bir az əvvəl Almaz xanım, Almaz xanım. Aha. İş buydu. Baxın, görün nə deyir. Deməli belə. Salam Mətanət xanım. Verilişi izləyirəm. Elşad yaxşı sənətkardır. Sadəcə icazə yox, zəng vurmaq lazım idi. Mahnını da özümdən yaxşı heç kəs oxumayıb. Aha, Elşad müəllim. Bax, Almaz xanımdan cavab gəldi. Düz deyir də. Nəyə düz deyir? Deyir ki, heç olmasa zəng vurardı. Düzün necə deyim? Mahnı, Rəvan, üzr istəyirəm. Var mikrofon, can, Rəvan orada. Mahnı ilk oxunan kim onu oxuyubsa, ondan yaxşı heç kim oxuya bilməz. Bu yadınızda qalsın. Ondan incimir, bilir ki, gözəl oxumusunuz. Mən də çox bəyənirəm. Deyir ki, niyə məndən deyir? İncilik olur da, xanımdır. Ya, yeni çıxan kimi zəng eləyəcək. Bir dostum var, onun da balasının adı gündür. Hamı baxır bizə, yazırlar sərdən. Baxırlar, bəli. Fəxrixan bir yaşı oldu, Vüsal qardaşımın. Adı Fəxrixandır, balaca balam. Bir yaşı olub, hə. Vüsal dostumun, əmsi Anar təbrik eləyir. Vüsal, böyük olan olsun, toyun görəsən. Nə gözəl, nə gözəl. Mənim də bir təbrikim var. Ay, maşallah, deyil. Rəvandan sonra, Rəvanı da oradan mən çox istəyirəm. Çox həm gözəl baladır, gözəl evladdır, həm də çox gözəl, çox mükəmməl ifaçıdır, həqiqətən. Bilirəm. Çox bəyənirəm Rəvanı. Bilirsiniz, nə qədər böyük sənətkar olursan ol, insanlıq birinci yerdə dayanır. Sözsüz ki, ay, Fatma xanım. Ona görə də cavan olmağına baxmayaraq, mən onun insanlığına birinci dəyər verirəm. Eləcə də atasının hər ikisini çox sevirəm. Və bugün mən bu efir vasitəsilə istəyirəm mənim iş yoldaşım, həmkarım. Bəli. Mənim səhnədə 30 illik tərəmmüqabilim, Azərbaycanımızın əməkdar artisti, akademik musiqili teatrın aktyoru, gözəl insan, gözəl ata, gözəl sənətkarımız Bala Lütfəlini, Ələkbər Əliyevi buradan salamlayıram. Ad günün mübarək olsun. Çox sevirik sizi. O qədər gözəl insandır ki və mənim üçün də çox doğma olan Namiq Məna və burada Namiqi də salamlayıram. Onun doğmaca qardaşıdır. Ələkbər müəllim, sizi çox sevirik. Çox həqiqətən də doğum gününüz mübarək. Maşallah olsun. Mətanət xanım, mənim də bir təbrikim var. Xəzər axşamı təbriklər verilişinə əvəz olunacaq. Qonaq canlı məni öldürəcək. Bayaq, dedim, biraz qarışdırdın yadında da. Əlidən böyük iki bacısı var, bir dənə də balaca bacısı var. Ay, maşallah olsun. Bəyim xan. Deməli, Zəhra xanım indi oxuyur. Magistrdə oxuyur. Ondan kisi isə, o da əlidən böyüdü, Şəbnəm. Şəbnəm. Dövlətdə oxuyur, universitetdə. Maşallah. Onun iki gün bundan qabaq ad günü olur. Doğum günü olur. Babası ona təbrik edir. Ay, nə gözəl, belə baba. Mədəm nə təbrikim var, icazə versiyidiniz. Deməli, bu ayın 25-də mənim ad günümdür. Doğrudan mı? Aprelin 25-i. Aprelin 25-i. Bəmaniyə deməm sən. Bəmaniyə deməm sən. Elşad əlim, neçə yaşınız olur artıq? Onu deməzdən. Sən mənim canım. Gəl bura. Axşam bazarıdır. Gəlsin də. O tartışqada deyilir, 1.7-yə deyirəm. Haradasa bir 67. Buy. Neçə? 67. Mənim uşaq elədin ki sən. Sağ ol. Sən mənim canım, Elşad mənim 67 deyil. Yox, 67. 70 olur. Hələ yox. 68 olur. İki dənə qoymur. 67. Ürəyimsiz. 68. Fərq etməz. Gəl elə 68-in əndə hazırlaşaq. 68-də dayanaq, da bəsdir. Yaxşı, nə siz deyən, nə mən deyən olsun. Elə durmuş gəl, elə bir dənə də qəşə ifa alaq sizdən. Olar elə. Bəli. Televizorda göstərirlər, nə bizə? Televizorda göstərirlər, nədir? Bütün dünya baxır. Nahidə xanım baxır bizə, Orucuv aktrisa. İsraildən bizi izləyən insanlar. Novosibirskdən, Novosibirskdən izləyən. Dünyanın hər yerindən və bu dəqiqə Bilasuvarın Xırmandalı kəndindən də Narıngül xanımla Mələk xanım oturub bizə baxırlar və deyirlər ki, bugün həqiqətən də mənim üçün də çox doğma bir insan günüşü
Pünün, Pünüş deyirik ona. Pünhanın 19 yaşı olur və elə xalaları, Məhdiş xalasının adından, hamımızın adından təbrik edirik. Pünüş. Möhkəm ol. Möhkəm ol. Elşad əmidən bütün ad günü olanlara qəşəng bir mahnı. Getdik. Gəlsin. Gəlsin. Allah. Elşad müəllim, həmişə bu cür şux qalın. Çox sağ olun. Sizi həqiqətən sevirik və Əli balamız da belə eləyir. Bəli. Bəli, niyə də olmasın? Eşitdim. Eşitdi. Sizə Allahdan sağlıqlı bir ömür arzulayıram. Çox sağ olun. Allah nə yazır yazsın. Allah, biz Allah. Elə həmişə şuxuq. Oxay, oxay. Bəli. Biz siz hansı film yadıma düşdü? Cəmiş müəllim də Şəfiqə xanıma həyat yoldaşı deyir. Yox, Əli ağa, Ağayev, Allah rəhmət eləsin. Belə, nə oldu deyir, sabun pişirmək üçün sındıra bilmədin, deyir, sındırıram. İndi laf ona oxşat deyir, Fatma xanım, sındırırıq, bəli. Deməli, belə, və bizə gələn məsəl üçün də göndərdilər videolar, o qəşək sözlərin içərisində Nigarı deyirlər ki, istedadlı qızdır, bəli, biz də elə onun istedadını bilirik, onun aktrisalığını, hələ müğənni kariyerasını qoyaq bir kənara, çox gözəl aktrisalığı var. Yəni, axtarsaq Azərbaycanda,
təktük halda özü kimi aktrisala, yəni həyatda necəsənsə, o cürdə yəni, rolu da təqdim edirsən və ona görə çox sevilir Nigar və çox fərqli bir obrazlar yaradır və o obrazı inanmıram ki, Nigar kimi ikinci bir kimsə gəlib oynaya bilər, amma o gülüşü, o Nigarı bizdə yarada bilməz. Nigaran qoyur, həmişə Nigar bizi. Mən əslində bir şey deyim ki, Nigar, daha çox özünü harada təsdiq etmiş oldun? Müğənnilikdə yoxsa aktrisalıqda, əzizim? Mikrofonu götür, can. Çünki hər tərəfli bir qızımızsan. Danış, danış, o danışmaq üçün. Səsim gəlir. Gəlir, gəlir. Hə. Mən deyərdim ki, Mətanət xanım hər ikisindədir. Hər ikisində. Bəli. Mən Qarabağlıyam, biz Ağdamlıyıq. Bizim o istedad canımızda, qanımızdadır. Bizə o, Allah bəli, ölənəz rəhmət eləsin, həm atamızdan keçib, həm anamızdan keçib. Qarabağlı olasan səsin olmaya, istedadın olmaya nə lazımdır, qadın alim? Və, aha, bak, gördün mü? Mən çox belə deyətdə Rəvan tərəfə gəlir, Rəvan yol gəlib, bilirəm ki, dincəlmək istəyir. İndi ayaqlarını vanna eləyəcəyik burada, qəşək-qəşək, isti su, xoşuna gəldi. Məndən böylə danışanda mən həmişə çalışıram, nəsə öyrənim. Sən dincəlirsən, mən görürəm ki, sən dincəlirsən, ona görə Rəvan tərəfə çox istiqamətlənmirəm, bilirəm ki, yol gəlib, amma sağ olsun ki, bizi qırmadı. Gəldi, oturdu atasının yanında, ata maşallı olsun, Rəvanın da yerinə, hamımızın yerinə danışır. Əcəb eləyir, siz yaxşı ki, mən bildim də sizin oğlunuz, əlçə hepinizdən, bir pasportu da göstər. Mən bu elin qızıyam, adım da Mətanətdir. Bu da bizim Mətanət xanımdır. Ay, sağ ol, mən də bu elin qızıyam. İndi belə danışaq, Nigar. Bu yaxınlarda yenə səni bir ara çox uzaqlaşdın aktrisalıqdan. Bilmədim, səbəb nədir, həmişə nəsə bir səbəb olur. Ümumiyyətlə, elə deyək də, sən həmişə serialda görmüşük. Filmlərdə, böyük bir filmlərdə də arzu edirəm. Türkiyədə sənin kimi aktrisalara o qədər böyük yer verirlər. Sənin kimi. Mən efir vasitəsilə qeyd eləmək istəyirəm. Mən Elməddin Məlindən həyatı boyu ayrılaram. Elməddin işdə, canımız, ciyərimiz, Elməddin gətirəm. Yox, heç vaxt. Heç vaxt. O mənim ürəyimdir. Onu Qövbəkana getmək olmurdu. Yox. Ona, mən deyim ki, öz adımdan danışıq, ona mən həyatı boyu xəyanət eləmərəm. Elə mən də. Bəli. Heç vaxt. Heç vaxt. Elməddin, biz sənə xəyanət etmərik. Heç vaxt. Mətanət xanım, Elməddin müəllim gözəl aktyor olmaq, gözəl aktyor olmaq olar. Amma gözəl insan olmaq çətindir. Hətta bu bizim Elməddin müəllimdə hamısı cəmləşib. Can. Elməddin siz deyən qədər də yaxşı adam deyir. Sən mənim canım, öldürürəm. Onun haqqında kimsə nəsə desə. Mən görüm nə demək istəyir. Siz deyən qədər də Elməddini burada çox tərifləyirsiniz. Bilmədi, bilmədi. Amma qardaşımız da Elməddin. Biz əslində bir şey eləyəndə. Elşad müəllim danışmayınla Sveta gəlir. Doğrudur mu Sveta məsələsi? Yeni təzə, bəyək pasportda baxıram, təzə at. Bəli, təzə at, təzə, bəli. Kimovna, Svetlana? Mikailoviç. Mikailova, Svetlana Mikailova. Bəli, Mikail qızı, təsdiqini də tapıb. Beləliklə, Xəzər axşamında yeni bir müğənni gəlir. Mikailova, Svetlana, Mikail qızı. Buyurun səhnəyə. Bəli, çox sağ olun. Buyurun. Çox sağ olun. Buyurun, buyurun, Svetlana xanım, buyurun. Gözlerim
deyirəm. Qız. Əməlli başlı inkişaf gedib abi sahədə. Sivilizasiya gedir. Bəli, sivilizasiya. Progres gedir. Buyur, buyur əsim. Bəli, bu musiqisi və sözləri Tural sədalı. Deyirəm axı. Tural sədalı. Çox doğma bir musiqidir. Turalı buradan sal almayıram. Bəli. Çox sədalı. Çox sədalı bəstəkardır. Tural sədalı. Təşəkkür edirəm. Və o bayaqki türk mahnısı ifa eləyirdim. Onu da mənim üçün yazan Vasif müəllim adı gözəlli. Nə gözəl? Bəli, aranjman. Həqiqətən. İllərdir Mətanət xanım, mən uşaqlıqdan deyim ki, o insanla çalışıram. Yəni, bəli, Vasif müəllim. Çox istedadlı bir bəstəkar, aranjmançı. Çox gözəl istedadlıdır. Təşəkkür edirəm, salamlayıram. Mən də təşəkkür edirəm. Çox sağ olun. Mən indi danışmaq istəyirəm Rəvanla. Rəvan, Gəncədən gəldin, nəsə toy tədbir idi, ya necəsə şənlik idi. Maşallah olsun, şənlik işinizdir, söhbət yox ki, işinizdir. Rəvan, üzü, belə deyək də, yaya gedirik və mən həmişə yay olanda o dəqiqə yaşıl teatr gözümün qarşısında canlanır. İstəyirəm, orada konsertlər olsun və çox arzuladığım konsertlərdən biri də Rəvan Qarayevin konserti. Çox istəyirəm. O qədər sevilirsən və o qədər sevilən mahnılarım var. Plan varmı, yoxsa hələ ki... Təşkilat lazımdır, yəni təşkilat. Təşkilatçı olsa niyə yoxdur ki? Mən bilmirəm, mən bunu özüm təşkil edeyim, ansamblı təşkil edeyim, bilet satışına baxın. O ifaçının işi deyil. Onda mənim ifam qalır arxa planda. İstədiyi zövqü də ala bilməyəcək. Bütün dünyada belə, bütün dünyada bilirsiniz nə, bir təşkilat. Təşkilatçılar olur. Hir qardaş, sən gəl götür, oxu, konsertivi oxu da. Mənim işim odur. Yoxsa mən bilirəm ki, mən qalacam ortada ki, bu işıqlanma necə olacaq, aparat kimə gətirəcək, o yəni ifaçı işidir. Baxın, götürək də bizim gözəl ulduzlarımızı, Röya xanımı, götürək Aygül xanımı. Təşkilatçılıq var. Çox gözəl təşkilat. Onların üçün gəlirlər sadəcə, ifalarını edirlər, gedirlər. Onların çalışdığı insanlar mı bu dərəcədə, belə deyək də, artıq ona hazırlanıb? Yoxsa tək əldən səs çıxmaz devizi var? Atalar sözü bu qüvvədədir. Yoxsa necə? Həm profesionallarla çalışırlar, bir mənalıdır. Hər kəsən öz üçün yüksək səviyyədə bilir. Öz üçün. Yəni, söhbət maliyyəyə də gəlir birbaşa. Söhbət yox. Birbaşa maliyyəyə gəlir çatır. Yəni, bu dəqiqə Rəvan Qarayev, yəni, belə deyək də, toydan aldığını yalnız yeni mahniyyə, aranjmana, biraz yeməyə, biraz geyimə, vəssalam. Maşına, benzin, yəni, açıq danışaq da. Hə. Atasına da verir. Elşad Qarayev ondan əl çəkər. Elşad Qarayev ondan atasını da baxmalıdır. Mən bilirəm ki, mən konsert versəm, rahat şəkildə, çünki artıq neçə illərdir və sevilən mahnılarım da var bir neçə sayda. Bəli, ona görə deyirəm. Düşünürəm, gələrlər, amma canlı ifalar olsun da, yəni canlı oxuyaq. Canlı, sözsüz ki, konsert verirəm. Amma çalışaram da, indi görüm, bəlkə sizin verilişdən sonra hansısa bir təşkilatçı çıxdı, siz... Həqiqətən, çox gözəl bir mövzuya toxundunuz. Bəlkə də baxırlar, mən buradan çıxanda mənə zəng edəyəm. Yəni, hər müğənni onu demək olmur ki, dur konsert verir. Yəni, bazada, o balansda o qədər mahnılar var və qəşəng mahnılarda. Yəni, səni dinləyəndə insan bütün həyatını fikirləşir. Buradan durmayıda hara gedirsən, kansı dostun yanına gedirsən. Buradan mənim bir neçə dostlarım var ki, biz bir yerdə görüşürük. Bir neçə dostlarım buradan baxır da, bəlkə... Aha, bəlkə dostlara deyək, hə? Bəli. Nə yaxşı bu toylar var. Nə yaxşı toylar var. Toylar da cibimiz üçündür də. Buradan aldıq, oradan getdi, bankin pulunu ödədik, heç nə. Bu kreditin vaxtı gəldi, belə elədi, elə elədi və salam. Bu ilə də bir iş bitdi. Buna da şükür. Və hamınıza doğrudan da çoxlu toy arzulurəm. Niqar, elə başda sən olmaqla. Bu çox önəmlidir. Qazanmaq lazımdır. Niyə? Qazancımız oradadır. Biz işləyib maaş alırıq. Nə yaxşı ki, mən də həmişə deyirəm ki, işimiz var. Söhbət yox ki, bilirik ki, hər ayın əvvəlində qışı-qışı maaşımızı alıb cibimizə qoyur. Nəyinizə lazımdır? Mən sizdən soruşuram nə qədər qazanır? Bir nüans yadımdan çıxdı. Sizə deyim ki, mənim sarayda, Heydər Əliyev adına sarayda konsertimi istəyirdilər. Sadəcə olaraq, mən təşkilatçı ilə görüşdüm. Təşkilatçı mənə dediyi bir söz oldu, mənə çox maraqlı gəldi. Neçə dənə bilet sən satdıra bilərsən? Qardaş, mən satdıra bilirəm ki, sənə neyirəm? Mən satıcı deyiləm ki, dinə, mən bilet satı, IT-kit şirkəti deyiləm ki. İlk suallarından bilirəm. Əvvəllər bilet satırdım, hint filmlərinə. Gəlsin, oxsun bizim Rəvan, gəl, gəl əzizim. Bildim də sənin oğlundur. Bir-bir ulduzları sayıram Sanki yenə nəsə axtarıram Hər şey mənə gəlir onsuz yorucu Yoxdur onu tapmağa bir ipucu Bilsə gələr, hal
daş ürək deyilsə gələr Bir dönüb arxaya baxmadı o Bir daha qarşıma çıxmadı o Bir qədər mi rahatdı ona Yəni heç mi darıxmadı o Deyil ona ondan uzaqlarda darıxan biri var Deyin ona gəlsin ürəyimdə onun öz yeri var Deyin ona ondan uzaqlarda darıxan biri var Deyin ona gəlsin ürəyimdə onun öz yeri var Sayıram Sanki Yenə nəsə axtarıram Hər şey Mənə gəlir onsuz yorucu Yoxdur Onu tapmağa bir ipucu Bilsə gələr Halımı bilsə gələr Hərdən deyirəm özümə Adaş ürək deyilsə gələr Arxaya baxmadı o, bir daha qarşıma çıxmadı o Bir qədər mi rahatdı ona, yəni heç mi darıxmadı o Deyin ona ondan uzaqlarda darıxan biri var Deyin ona gəlsin ürəyimdə onun öz yeri var Deyin ona ondan uzaqlarda darıxan biri var Deyin ona gəlsin ürəyimdə onun öz yeri Uzaqlarda darıxan biri var Deyin ona gəlsin ürəyimdə onun öz yeri var Deyin ona ondan uzaqlarda darıxan biri var Deyin ona gəlsin ürəyimdə onun öz yeri var Elə səhnədə öz yerim var Həqiqətən də, çox sağ ol, Rəvan. Nə qəşəng oxuyursan, nə qəşəng repertuarın var. Nə oldu, Eşad müəllim? Niyə ağladınız? Arada olur bu deyil. İnşallah, inşallah hər şey yaxşı olar. Mən sizi ilk dəfədir görürəm belə. Nə oldu? Gəlsən, kimsə yadına düşdü. Deyil, deyin, onu olur. Ürəyimdə yer var. Nə oldu ki, nə idi sizi kövrəldən? Mikrofonu da gizlətmişsiniz. Yaxşı, dəyilsin. Bu musiqi mən... Mənə elə gəlir ki, mən duyğularımı Rəvanın özünə yazılıb. Tək. Ürəyi daşdı onun, gəlmə, nə belə şey. Çox gözəl mahnıdır, musiqisi. Ay, niyə ağladınız? Yox, bu nə deməkdir? Nə olub Rəvana, maşallah olsun. Ay, canım siz, niyə ağladı? Ay, nə deyir? Yox, əladır. Ay, bir dəqiqə deyən görünməyə, niyə ağladınız? Qəşəng yox. Mən başa düşdüm, Burada şey oxumadım, nəfəs, nəfəs, aram, aram. İlk dəfədir mən Eşad müəllimi bu cür gördüm. Duyğusal mən həmişə deyən, gülən, zarafatçı. Yəni, ürəyimdə, mən bildim də, dəydi o mahnı, təsirli mahnıdır. Bəzən də bizim bilmədiyimiz şeylər var. Bilmədiyimiz şeylər var. Yox, bir ata kimi, mən anladım, mən heç kimin şəxsi həyatını ümumiyyətlə sevmirəm araşdırmaq. Mən bir ata kimi anladım onu ki, özünə... Hərənin bir həyat yolu var. Ona görə hər şey yaxşılığa doğru, belə fikirləşir. İnşallah. Heç kim bilmir nə olacaq. 5 gündən sonra, 5 ildən sonra, 10 gündən sonra, 10 ildən sonra Allah Rəvana sizə elə bir ömür versin ki, mən yenə də sizi çox gözəl anladım ki, nəyə toxundu, nəyə getdiniz, çıxdınız. Amma yenə deyirəm ki, Allah nəyi bilirsə o cür bizə məsləhət görür həyatda və heç vaxt heç nədən də nə heyvislənək, nə fikirləşək, niyə belə oldu? Bəli, biz balalarımız üçün çalışırıq da, həqiqətən. Valla, evladı dünyaya gətirmək şərt deyil. Elə, yəni, evladlarımızı biz də belə yaxşı görəndə. Kim istəməz ki, Ayfat Muhammed? İnanın, Nigar, məsələn, maşallah, həm akademik musiqili teatrda çalışır. Bəli, bilirsiniz, Mətanət xanım. Akademik musiqili teatrda əvvəzində çalışırsınız. Bəli, iki illərdir çalışıram. Bilirsiniz, bəli, evladdan da çox şey asılıdır. Gərək evlad da çalışa, ana valideynlərinin başını uca eləyə.
Yəni mən fikirləşirəm ki, bizlər valideynlərimizin başını uca eləyən bir insanlarıq. Heç vaxt valideynlərimizin başını aşağı eləməmişik. Heç eləmərik də, çünki o bizdə yoxdur, bizim içimizdə yoxdur. Biz hər zaman gözümüzü açmışıq, anamızın, yəni də valideynlərimizin əziyyətini, əzabını görmüşük. Və ona görə də bu səviyyə tərbiyə ilə, mədəniyyətlə gəlib çıxmışıq. Mən hər birinizə təşəkkür etmək istəyirəm. Çox sağ olun, minnətdarım sizə. Və çox hal-küylü başladıq, amma belə deyək də bir balaca, belə, buna hansı not deyilir? Not belə deyəndə, o musiqidə hansı not, bu qəmgün notu nə hansı minor notlar oldu da, eləmi? Şükür elə, şükür elə ki, Elşad müəllim, bugün Rəvan balamız sizin yeganə davamçınızdır. Həqiqətən həm tərbiyəsi ilə, həm əxlaqı ilə, mədəniyyəti ilə, həm də sənəti ilə elə qabaqdadır, nömrə birdir. Çox. Çox istəyirik Rəvanı. Biz çox sevirik sizi. Elşad müəllim, Rəvan, Fatma xanım, Nigar, Əli balamıza uğur arzuluyuram, bilirəm sevirsiniz. Nigar da artıq toylar toylar kraliçasıdır. Qoy olsun, qoy bol olsun. Cavad Rəcəbov. Təşəkkür edirəm ki, varsınız və sizin ifanızla da yekunlaşdırırıq verilişimizi. Çox sağ olun uşaqlar, yaxşı ki, varsınız əzizlərim. Sizi sevirik. Doğum günü olan hər bir kəsi ürəkdən təbrik edirik. Amma 25-i məxsusi Elşad müəllimi buradan təbrik edəcəm. Sözüm benim.